işğaldan azad olunan Ağdam rayonunun ərazisində inşa edilən Türkiyə-Rusiya birgə monitoring mərkəzində şəxsi heyətə rəhbərlik edəcək şəxslərin adları açıqlanıb. Mərkəzdə Türkiyəli şəxsi heyətə general-mayor Abdullah Katırcı, Rusiyalı şəxsi heyətə isə Viktor Fedoronko rəhbərlik edəcək. Mərkəzin əsas məqsədi üç tərəfli bəyanatın bəndlərinin və əldə olunmuş razılaşmaların yerinə yetirilməsinə nəzarət etməkdir. Türkiyə Prezidenti Recep Tayyip Erdoğan Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında qarşılıqlı olaraq vizadan azad etmə haqqında bir sayılı protokolu təsdiq edib. Sənəddə Türkiyəyə səyahət edən Azərbaycan vətəndaşları üçün vizadan azad səyahət çərçivəsində etibarlı sərhəd keçmə sənədlərinin siyahısı müəyyənləşib. Həmin sənədlər Azərbaycan Respublikasının diplomatik pasportu, Azərbaycan Respublikasının xidməti pasportu, Azərbaycan Respublikasının ümumi vətəndaş pasportu, Azərbaycan Respublikası vətəndaşının şəxsiyyət vəsiqəsi, Azərbaycan Respublikası dənizçinin şəxsiyyət sənədi, dəmir yolu nəqliyyatı işçisinin şəxsiyyət sənədi, uçuş heyətinin şəxsiyyət vəsiqəsi, Azərbaycan Respublikasının vətəndaşına rəsmiləşdirilən Azərbaycan Respublikasının qayıdış şəhadətnaməsidir. Bugünə qədər Rusiya sülh məramlılarının vasitəçiliyi ilə Azərbaycan və Ermənistan arasında hərbi əsirləri mübadiləsi prosesi çərçivəsində 55-dən çox Ermənistan Respublikası vətəndaşı və 15 Azərbaycan Respublikası vətəndaşı vətənlərinə qaytarılıb. Bu barədə Dağlıq Qarabağdakı Rusiya Sülh Məramlı Kontingenti Mərkəzinin rəis mavini, polkovnik Dmitri Propelkin keçirdiyi briefingdə məlumat verib.